misal hazırda döyüş mövqeyindəyik və yanımda əsgər Həşimli ilə və Hacızadə dayanır və əsgərin asılı vaxtının səmərəli keçməsi haqqında birazdan söhbətlər edəcəyik, oyunlar oynayacağıq. Ancaq ondan əvvəl onu da qeyd edək ki, əsgərin asılı vaxtının səmərəli keçməsinin bir növü də məhz bostanla məşğul olmaqdır. Burada gördüyünüz kimi lobya, pomidor əkilibdir. Həşimli, bunları yəqin ki, siz əsgər yoldaşları bir yerdə əkmisiniz. Vaxtı-vaxtında suvarırsınız, bunlara məşğul olursunuz. Artıq demək olar ki, dəyibdir pomidorlar. Bəs nəsə dərman zad qurusu, yoxsa yalnız təbii özüdür, ancaq özüdür. Lobyalar bəs. Demək, nüvgər eləmişsiniz, yemisiniz. Daha, məsələn, nələrdən yemisiniz, pomidor yemisiniz. Lobya. Hər birini özünüz əkib becərirsiniz. Asilə vaxtınızda sırf torpaqla da, yəni əkimçisi ilə məşğul olursunuz. Azadlığa yetmək üçün əsgər vətənə əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Əsgər vətənə əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti. Qeyri-adi oyunumuzda qalib olduğu üçün Həşimov Məhəmmədə bu hədiyyəni Vətən Ordusu Səhər Təşviqat Dəstəsi tərəfindən təqdim edirik. Bizə xatirə saxlayarsan. Təbriklər. Hədiyyəni yaxşı oxuduğu üçün Əsgər Hacızadə Orxana təqdim edirik Vətən Ordusu Səhər Təşviqat Dəstəsi adından. Buyur. Çox sağ ol. Vətən Ordusu Səhər Təşviqat Dəstəsi bu kimi görüşləri mütəmadi olaraq keçirir və bu gün biz sizin qonağınızıq. Biz hər iki komandaya bölünürük, sözlər tapırıq və qarşı komandaya həmin sözləri səssiz halda başa salmalıyıq. Vətən uğrunda səyyar təşviqat dəstəsindən səssiz sinema oyunundan keçirilən yarışın qalibi olduğunuz üçün bu hədiyyəni sizə təqdim edirəm. Demək üçün Vətən oldum, biz artıq qanlı apri döyüşündən çıxacaqdır Qarabağın yağın qanlı düşündən O yiğitlər O şəhidlər adını tarixə yazdı Dedilər bu vətən üçün Bu şirin can belə azdı Anamız var gözü yolda İki dövlad yolu gözlər Ey ana başlatmışsan Sənə qurbandı bu gözlər Anamız var gözü yolda İgün evlad yolu gözlər Ey ana başlacımızsan Sənə qurbandı bu gözlər Əsgərlərin asilə vaxtın səmərə keçməsi ilə bağlı bu gün sizlərlə bir yerdə tədbir keçirdəcəyik. İlk öncə istəyirəm ki, oyun keçirdik sizlərlə bir yerdə. Deməli, belə ki, mən birinci başlayaq. Bəhmən, səndən başlayaq. Görək, bəxtlər nə çıxır? Buyur. Atımin, iti qov. İti qov, atımin, atımin, iti qov, iti qov, atımin. Çox sağ ol. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Əsgər vətən əmanəti, Söz, bu rəsmi sizə Gəncə Şəhər orta məktəb şagirdlərindən biri çəkibdir və bunu istəyirəm ki, sizə təqdim edeyim, asarsınız, xatirə saxlayarsınız. Sağ ol. Əsgər, ocaq əmanəti